Rusiyanın kommersal nəşri üçün məqalələr yazan erməni jurnalist Arşalis Miqdisyan erməni cəmiyyətinin hələ də məğlubiyyətlə və başına gələn acı fəlakətlə barışmaq istəmədiyini deyir və bildirir ki, ermənilər hələ də baş verənlərdən dərs çıxarmayıb. Onun sözlərinə görə erməni loğalığı və illüziyalara qapanması onu gətirib çıxarıb ki, Yerevandakı Yerablur hərbi məzarlığında 4000-ə yaxın təzə qəbir yarandı. Yadınızdadırsa, ötən illərdə Yerabluda lovqalanıb deyirdik ki, Bakıda çay içəcəyik. Miflər və reallıqlardan uzaq qaçmağımız bizə 4000-ə yaxın insan həyatı hesabına başa gəldi. Bütün bunlara biz arsaq Ermənistandır və nöqtə. Erməni ordusu məğlub edilməzdir. Ağdam mənim vətənimdir kimi şüarlarla gəlib çıxdıq. İndi arsaq tarixi minimuma qədər azaldı. Yerablur isə tarixi maksimuma qədər böyüdü. O qeyd edir ki, Ermənistanda ordunun məğlub edilməzliyi haqda danışanda Azərbaycanda yeni müharibə metodlarını öyrənirdilər. Biz deyirdik ki, ordumuz məğlub edilməzdi və mövzunu qapadırdıq. Biz həmin orduda xidmətə, zabitlərin hazırlığına və yeni texnologiyaların tətbiqinə barmaq arası baxırdıq. Axmaq saydığımız Azərbaycanlar isə dronlarla döyüşməyi öyrənirdilər, Miqdisyan deyib. Jurnalist əlavə edir ki, ermənilər hələ də miflərin əhatəsindədir və məğlubiyyəti görməmək naminə hər şeyə göz yumurlar. Miqdisyan deyir ki, erməni ordusu yox, hökumət uduzub. Xalq uduzmayıb, hökumət uduzub kimi bəyanatlar 2016-cı ilin aprel müharibəsindən sonra da səslənirdi. İndi isə Yerablurda biz qələbəni də, məğlubiyyəti də dəfn etmişik. 4000-ə yaxın həyat sönüb, xəyallar puç olub, torpaq ölülərlə dolub, biz isə yoxsullaşmışıq, jurnalist bildirir.